Xaçmaz rayonunun mərkəzində 124 il əvvəlinin şahidlənən vağzal binası bu gün də dəmir yol nəqliyyatında öz əhəmiyyətini qoruyub saxlayır. Memarlığı ilə seçilən bina yerli əhəmiyyətli tarix abidələri siyahısındadır. 19-cu əsrin ikinci yarısında Qafqazdakı təbii zənginliklərin Rusiyaya daşınması üçün əlverişli və sürətli nəqliyyat vasitəsinə böyük ehtiyac yaranıb. Vladikavqaz dəmir yol xəttinin çəkilişinə 1898-ci ildə başlanıb və 1902-ci ildə başa çatıb. Müəyyən tamamlama işləri 1915-ci ilə qədər davam edib. İngilis və Alman mütəxəssislərin iştiraki ilə həyata keçirilən tikintidə yerli əhalidə yaxınlaşdırıb. İndiki Xaçmaz və Xudad şəhərləri eləcə də Yalama, Ləcəd, Qusarçay, Çaxı kəndləri arasında xüsusi memarlıq üslubuna malik və ağzalı binalar tikilərək istifadəyə verilib. Bu binaların hamısı indi tarixi abidə kimi qorunur. Bu binanın tikilişində əsasən Baptist Almanların və işçi yerli işçi qüvvəsinin köməyindən istifadə olunmuşdu. Bəzi mənbələrdə isə göstərilir ki, Binanın tikilişində Hacı Zeynalabdin Tağıyevdə böyük vəsait xərcləmişdi. Stansiyalar 1898-ci ildən 1903-cü ilə qədər tikilib istifadəyə verildi. 1902-ci ildə tikilib başa çatdırılmış ıı, Xaçmaz dəmir yol stansiyası 1905-ci ildə artıq ıı, stansiya kimi, vaqzal kimi istifadəyə verilir. Gördüyümüz vaqzalımız öz unikal memarlıq üslubuna görə digər 6 dəmir yol stansiyalarından fərqlənir. Xaçmaz dəmir yol stansiyasının özünə məxsus memarlıq üslubu rejissorların da diqqətindən kənar qalmayıb. Burada bir sıra məşhur Azərbaycan filmlərinin səhnələri çəkilib. Bu bədii filmlər arasında ən populyarı 1977-ci ildə rejissor Arif Babayev tərəfindən ekranlaşdırılan Arxadan vurulan zərbə filmididir. 20-ci əsrin əvvəllərində böyük su sıxıntısı yaşayan Abşeron yarımadasına və kapitalizmin sürətlə inkişaf etdiyi getdikcə bölgə neft şəhəri Bakıya içməli su məs bu dəmir yol vasitəsilə yollanırdı. Şirin subu bulaqlarla zəngin olan Xaçmazdan toplanan su əvvəlcə stansiyadakı su anbarına, oradan isə sistemlərlə doldurularaq paytaxta göndərilirdi. Qeyd edək ki, Xaçmaz dəmir yol stansiyasından bu gündə bir sıra ölkələrə yük daşımaları həyata keçirilir. Vəli Turan Rizvan Haciyev, İqrar Evazov, APA TV